müəssisə eyni zamanda kənd təsərrüfatı fəaliyyəti və digər fəaliyyət növü ilə məşğul olarsa, müvafiq bina üçün əmlak vergisi hansı qaydada hesablanmalıdır? Qeyd edilən halda, ikili fəaliyyət prosesində istifadə olunan əmlakin hər bir fəaliyyət prosesi üzrə xüsusi çəkisi müəyyənləşdirilir və yalnız kənd təsərrüfatı fəaliyyəti prosesində bilavasitə istifadə olunan hissənin qalıq dəyəri əmlak vergisindən azad edilir. Digər hissənin qalıq dəyəri ümumi qaydada əmlak vergisinə cəlb edilərək əmlak vergisinin bəyannaməsinin müvafiq sətirlərində əks olunur.